Bir mənalı şəkildə biz qələbəni necə qazandıqsa, bundan sonra da ermənilər üzərində addım addım istədiklərimizi əldə edəcəyik və bu qələbə tamamilə davamlı və əbəd olacaqdır. Dəyərli izləyicilər, Kanal Olsun efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə Ana Vətən Partiyasının sədri deputat Fəzail Ağamalı. Fəzail müəllim, xoş gördük sizi. Xoş gördük. Fəzail müəllim, Avropa İttifaqının paytaxtı Brüsseldə Azərbaycan və Ermənistan dövlət başçılarının görüşündən sonra Qarabağ ətrafında gedən prosesləri, verilən açıqlamaları necə dəyərləndirirsiniz? Bu görüşdən sonra bu barədə böyük sülh müqaviləsinin imzalanacağına ümid etmək olarmı? Avropa məkanında və dünya miqyasında kifayət qədər nüfuzu və böyük təsir imkanları olan Avropa İttifaqı Şurasının prezidenti Charles Michel ile görüşmek ve aslında bu Avropa İttifaqının bütövlükdə rehberi kimi Avropa İttifaqının görüşü kimi de kıymetlendirilmelidir. Bu görüş 2020 ilin 10 noyabr Ermənistanın kapitulyasiya akti kimi değerlendirilen Vladimir Putin'in, İlham Əliyevin ve Paşinyan'ın imzalanmış olduğu senetten başlayarak bu tarihe kadar giden proseslerin mentiqine sürçenir ve bütünlükte Azerbaycan'ın hakka, adalete sürçenen diplomatik mübarizəsinin növbəti qələbəsi kimi dəyərləndirilməlidir. Əslində 44 günlük vətən müharibəsində əldə etdiyimiz qələbədən sonra bu mübarizə, bu müharibə diplomatiya müstəvisinə keçdi və əslində mən deyərdim ki, bu mübarizənin özü də kifayət qədər çətin, mürəkkəb, olduqca gərgin əmək, yüksək peşəkarlıq tələb edən bir mübarizə idi və bu mübarizədə 44 günlük Ali Baş Komandanımız Qəhrəman Silahlı Qüvvələrimizlə qazanmış olduğu qələbəni indi özünün xarici siyasətdə fəaliyyət göstərən komandası ilə bərabər bu mübarizəni davam etdirib dalbadal özünün qələbəsini əldə etdi. Azərbaycanın milli maraqlarına, dövlət maraqlarına, suverenliyinə, ərazi bütövlüyünə xidmət edən mühüm sənədlərin qəbuluna, imzalanmasına nail oldu. Bu daha sonra 2021-ci ildə yanvarda yenə də Putin'in vasitəsiliyle imzalanmış beyanat, daha sonra 2021-ci ildə dekabr ayının bir daha Vladimir Putin'in vasitəsiliyle imzalanmış Soçi beyanatı və nəhayət dediğimiz kimi Avropa İttifaqı Şurasının sədri Charles Michel ile aparılan danışıqlar ve onun mətbuata vermiş olduğu beyanat ve beyanatta Azerbaycan'ın hedeflenmiş olduğu bütün müddaların orada öz əksini tapması bizi esas verir ki, deyir ki, Azerbaycan prezidenti hansı məqsədləri karşıya koyup, hansı hedeflere satmağı əsas məqsəd kimi götürübsə, bütün bunların hamısı çox böyük çətinliklə olsa da özünün həllini tapmaqdadır. Deməli, daha çox Avropa İttifaqına güvənən, ondan imtiyazlar qoparmağa çalışan və onun imkanlarından istifadə edib Azərbaycandan müəyyən dərəcə güzəştlər əldə etmək kimi düşüncələrin hamısı Ermənistan üçün iflasa uğradı. Və
belli olduğu kimi orada artık Azerbaycan'ın da daxil olmak bütün Avrupa İttifakı'na daxil olan eyni zamanda şərt tərəfdaşlıq platformasında fəaliyyət göstərən bütün Avropa ölkələrinin ərazi bütövlüyü, süverenliyi Avropa İttifakı'nın yüksək səviyyəli samitində qəbul etmiş olduğu bəyanatda öz əksini tapdı. Charles Michel'le aparılan görüşlərdə və bəyanatda da Azərbaycan dövlətinin, dövlət başçısının demiş olduğu müddalar bir mənalı şəkildə orada təsdiq olundu. Bu dəhlizin açılmasıdır, yəni kommunikasiyaların açılmasıdır, sərhədlərin müəyyənləşməsidir və xüsusi olaraq 1-ci Qarabağ müharibəsində itkin düşən o 4000 bizim soydaşımızın taleyinin müəyyənləşməsi ilə bağlı xüsusi bəndin orada ifadə olunmasıdır, minaların təmizlənməsidir. Bütün bunların hamısı bəyanatda öz əksini tapdı. Baxın, ermənilər nəyə çalışırlar? Çalışırlar ki, yenə də status məsələsini ortaya gətsinlər, yenə də millətlərin öz müqədərini təyin etməyi önə çəksinlər və Paşinyanın ən çox çalışdığı məsələlərindən biri də Minsk qrupunun fəaliyyətinin bərpa edilməsi, onun vasitəsilə Azərbaycan təzyiq göstərilməsi kimi avanturist bir xətt idi. Bu da öz əksini tapmadı. Michel ilə aparılan danışıqlarda nə Paşinyan öz tərəfindən bu məsələlərə deməli qayıtmalı oldu, nə də qəbul edilmiş olan, mətbuata verilmiş olan bəyanatda da həmin müddalar öz əksini tapmadı. Beləliklə, Avropa İttifaqı səviyyəsində də Azərbaycan özünün qarşıya qoyduğu məqsədə doğru mühüm bir addım attı, bir daha özünün qalib dövlət kimi möhrünü vurdu. Dediniz ki, bu dəhliz məsələsi gündəmə gəldi. Doğrudur, bu məsələ gündəmə gəldi, Fəzal müəllim. Ancaq Paşinyan maniyyəsiz keçidi Zəngəzur dəhlizində rədd edir. Yəni, bu keçiddə maniyyə post, gömrük postu qoyulmasını tələb edir. Bilirsiniz ki, İlham Əliyevin də buna bir cavabı var ki, Zəngəzur dəhlizində gömrük postu olacaqsa, eyni zamanda Laçın dəhlizində də gömrük postu olacaq. Ancaq onu da bilirsiniz ki, Laçın dəhlizinə Rusiya nəzarət edir. Bu halda maraqlıdır. Rusiya Azərbaycanın Laçın dəhlizində gömrük postu qoymasına imkan verəcəkmi? Olan ölkə prezidenti NATO-nun baş katibi ilə aparmış olduğu danışıqlar və sonra mətbuata vermiş olduğu açıqlamalarda dediyiniz üçün bir mənalı şəkildə söylədi ki, əgər Zəngəzur dəhlizində gömrük postu olacaqsa, Laçın dəhlizində də gömrük postu olacaq. Bu ya olacaq, ya olmayacaq. Hər iki tərəf üçün eynidir. İndi seçim Ermənistanı gedir. Təbii ki, bu yanaşma ölkə prezidentinin çox mahir bir diplomat kimi qurmuş olduğu kombinasiyanın tərkib hissəsidir. Çünki əgər onlar Zəngəzur dəhlizində gömrük postu qoyacaqlarsa, dərhal Azərbaycanın ərazisində olan və sülh məramlı qüvvələrin səlahiyyət çərçivəsində olmayan Laçın dəhlizində Azərbaycan öz süverin hüquqlarından istifadə edib dərhal kömrük postunu qoyacaqdır. Kömrük postunu qoyanda artıq orada bütün günahlar Ermənistan üzərinə yönələcəkdir. Çünki cənab prezident açıq şəkildə Avropa İttifaqı onun NATO kimi nüfuzlu bir təşkilatın tribunasından, platformasından bunu bəyan edib ki, biz hər iki variant hazırıq. Biz istəyirik ki, nə orada kömrük postu olsun, nə burada kömrük postu olsun. Əgər Ermənistan Zəngəzur postunda, Zəngəzur dəhlizində kömrük postu qoyacaqsa, bu eyni şəkildə Laçında olacaq. Ona görə də bu fikir cənab prezidentin iradəsinin, Azərbaycan dövlətinin iradəsinin ifadəsidir və qətiyyətli mövqedir və unutmaq olmaz ki, cənab prezidentin hər zaman dediyi sözün arxasında onun konkret addımları və mələ dayanır. Və bunu da ermənilər çox yaxşı bilirlər. Və bir neçə müddət bundan öncə Qubada cənab prezidentin söylədiyi ki, biz Zəngəzur dəhlizinin açılması ilə bağlı vaxtın verilməsini tələb edirik. Bu bilirsiniz mi nə qədər Ermənistanda böyük ajitaj yaratdı? Bu
O deməkdir ki, əgər Ermənistan bu qrafiki vermirsə, bu tarixi yönetmirsə, onda artıq variant dəyişəcək və Azərbaycan digər vasitələrlə, güc vasitəsilə Zəngəzur dəhlizini təmin edir. Çünki Zəngəzur dəhlizinin təmin edilməsində Azərbaycanın əlində çox ciddi bir argument var. Azərbaycanın böyük bir hissəsinin, yəni Azərbaycanın bütövlükdə onun tərkib hissəsi olan Naxçıvanla birləşdirilməsindən gedir. Yəni nəqliyyat dəhlizinin yaradılmasından gedir. Bu isə bütün beynəlxalq hüquq normalarına, prinsiplərinə, bütün humanitar şərtlərə tamamilə cavab verən yanaşmadır. Ona görə ölkə prezidentinin bu cür yanaşmaları Ermənistanı tərkiklə gedir və onu çox çıxılmaz vəziyyətə sala bilir. Fəzal müəllim, yeri gəlmişkən muxtariyyət məsələsinə, status məsələsinə də toxundunuz. Ancaq mətbuatda gedən məlumata görə Paşinyan Brüsseldən qayıdan kimi baş separatçı Arayik Artunyanı qəbul edib. Baxın, bu görüşdən sonra status məsələsinə Ermənistanın nöqtə qoyduğunu düşünmək olarmı, əgər baş separatçını yenidən qəbul etdiyi halda? Yox, bunu ola bilsin ki, mənə bir yer ki, bu cür izə etmək bəlkə də doğru olmazdı. Paşinyan Avropa İttifaqı səviyyəsində keçirilən görüşlərdə almış olduğu ciddi dərslərin tərkib hissəsi olaraq separatçı Arik Artunyanın İrəvana dəvət edib, ola bilsin ki, ona müvafiq fikirlərini söyləyib, arasa konkret fikrini ortalığa qoyub və onun bundan sonra bu prosesə mane ola biləcək addımların atılmasından çəkilmək kimi tövsiyəsini verib. Mən belə düşünürəm. Çünki artıq məsələ prinsip etibarı həll olunub. Rusiyanın vasitəsilə 3 bəyanat hüquqi sənəd kimi ortalıqdadır. Putinin sözü yaddan çıxarmalı deyil. Bu bəyanatdan çıxmaq, ona əməliyyat etmək intihara bərabərdir. Bu, Ermənistanın başı üzərindən asılan demokrat qılıncıdır. Və Ermənistan bundan heç şübhəsiz ki, nəticə çıxarmalıdır və çox da çıxardır. Onun ümid etdiyi daha çox haraydı? Avropa İttifaqı idi. Fransa idi. Və fransız olan Charles Michel idi. Orada nə oldu? Orada da Azərbaycanın aylardan bəri dövlət səviyyəsində, prezident səviyyəsində demiş olduğu müddaların hər biri orada müzakirə olunaraq qəbul edildi və bəyanat öz əksini tapdı. Və nəyəl? Ermənistanın hər zaman yanında olan 44 günlük müharibədə ədalətsiz mövqe nümayiş etdirən Fransanın prezidenti Macron indi özünün o atmış olduğu addımlara kompensasiya üçün bir qeyri-formal şəkildə cənab prezidentimizlə görüşdü. Eyni zamanda Paşinyanla cənab prezidentimiz İlham Əliyevin görüşünü də təşkil etdi. Orada nə söylədi? Söylədi ki, sülhün bərpa olunması son dərəcə vacibdir. İki qonşu dövlətin, xalqın bircə yaşayış səviyyəsinin təmin edilməsi vacibdir. Həm də öz statusunda, həm Azərbaycan dilində, həm də erməni dilində xoş niyyətlərini ortalığa qoydu. Deməli, artıq Paşinyanın bu baxımdan Avropaya, Fransaya, Qərbə doğru yönəlmiş ümidlərin hər birinin üstündən çalın çarpaz xət çəkildi. Çünki dünya da dərk edir, başa düşür ki, Azərbaycanın mövqeyi ədalətli mövqedir, doğru mövqedir və regiona sülh gətirən, əməkdaşlıq vəd edən və eyni zamanda region dövlətlərinin qarşılıqlı münasibətlərinin yüksək səviyyədə qurulmasına aparan bir xəttdir, bir platformadır, bir mövqedir. Ona görə də Ermənistanın istənilən səviyyədə buna qarşı çıxmağı Ermənistana daha ciddi problemlər yarada bilər və yaratmaqdır. Ona görə ermənilər də bunu artıq başa düşürlər və düşünürəm ki, artıq siz dediyiniz biz hər hansı bir təhlükəni gözləmirik. Məncə Paşinyan separatçıların tök töküntülərini özünün son xəbərdarlığını edib ki, artıq vəziyyət tamamilə fərqlidir. Onlar hər hansı bir
bu prosesə mani ola biləcək addımlar atması. İndi biz gözləyək. Yaddan çıxarmayaq ki, ermənilər heç zaman dedikləri sözünə əməlləri bir-birinə uyğun gəlməyib. Onlar çox riyakar, çox məkirli bir toplumdurlar. Sözlərini deyirlər, lakin arxada tamamilə başqa əməllərlə məşğullar. Buradan danışıqlar edirlər, buradan təxribat törədirlər. İndi ola bilsin ki, bu təxribatın törədilməsində Paşinyan o qədər də marağı yoxdur. Çünki o, əslində onun hakimiyyətinə bu cür təxribatlar ziyan verir. Və mənə belə gəlir ki, bu təxribatın törədilməsində Paşinyana əks qüvvələrin daha çox böyük rolu var, xüsus olaraq hərbidə və hakimiyyətdən kənarda o separatçıq qüvvələrin, revanşist qüvvələrin, Köçəryanın, Sarkisyanın kifayət qədər dayaqları var və onların vasitəsilə bu təxribatların törədilməsi daha mənəbəyə gəlir ki, alabatandır. Ancaq hər halda kimliyinin asılı olmayaraq bundan sonra Ermənistan hətta Avropa İttifaqı səviyyəsində qəbul edilmiş olan şərtlərdən kənara çıxsa artıq Azərbaycanın hərbi yolla atmış olduğu addımlara heç bir ölkə, heç bir dövlət bu və digər şəkildə İranını bildirməyəcəkdir. Fəzal müəllim, bu günlərdə bu görüşlərdən sonra həm Soçi görüşündən, həm Brüssel görüşündən sonra bilirsiniz ki, delimitasiya, demarkasiya məsələsi, yəni bu sərhədlərin müəyyənləşməsi məsələsi əsas öndə olan məsələdir. Bununla bağlı mətbuatda bir məlumat yayılıb ki, Ermənistan mediasına istinadən Ermənistanın hakim partiyadan olan deputatı Armon Agoyan bildirib ki, Rusiya Ermənistana müxtəlif xəritələr təqdim edib, ancaq biz 1926-cı ilin xəritəsinə istinad edirik. O əlavə edib ki, 1974-cü ilin xəritəsini də Moskva bizə təklif edib. O xəritədə də bəzi kolxozlar arasında cüzi dəyişikliklər olub ərazi baxımından. Baxın, Ermənistan konkret hansı tarixdə xəritəyə istinad etdiyini deyir. Yəni, artıq 1926-cı ilin xəritəsinə istinad etdiyini bildirir. Bununla bağlı maraqlıdır ki, Azərbaycan hökumətində Rusiya tərəfindən bir xəritə təqdim olunub bu və təqdim olunubsa bu müzakirəyə niyə çıxarılmır? Hər kəs bu məsələdə maraqlıdır. Mənim xəritənin Azərbaycan verilməsi haqqında məlumatım yoxdur. Məlumatım olmadığına görə bununla bağlı hər hansı şərh vermək mənim üçün təbii ki, çətindir. Lakin tam məsuliyyətlə demək istəyərdim ki, istənilən xəritə təqdim edilmiş olan istənilən xəritə və sərhədlərin müəyyənləşməsi Azərbaycanın dövlət maraqlarına uyğun şəkildə həyata keçiriləcəkdir. Bu yaxınlarda bildiyiniz kimi Miğri ilə bağlı, xüsusilə Nüvədi ilə bağlı televiziyada, kütləvi informasiya vasitələrində ciddi yazdı ki, hətta ulu öndərimizin konstitusiya müzakirəsi zamanı Nüvədi ilə bağlı fikirlər söylədi. Vaxtı ilə 10 kilometr olan bu dəhliz sonradan 46 kilometrə qədər genişləndirilibdir ermənilərin tərəfindən. Və mən bildiyim qədər Meyrin əsas torpaqları verilibdir 29-cu ildə. Əgər 26-cı ilin xəritəsinə olursa, onda tamamilə Zəngəzur ciddi bir hissəsi olan Meyri Azərbaycanın ərazisi kimi təsbit olunur. Deməli, Meyri Azərbaycana qaytarılmalıdır. Və hər hansı bir qalxozla, hər hansı bir safxoz arasında, qalxoz arasında ərazi mübadiləsi hüquqi əsaslara malik deyil. Ona görə də Azərbaycan o xəritəyə üstünlüyü verəcək ki, orada Azərbaycanın sözün həqiqi mənasında tarixi həqiqətlərə sökənən hüquqi bazaya malik olan əsasları var və bu əsaslar əsasında deməli, sərhədlər müəyyənləşəcəkdir. Azərbaycan zərə qədər Ermənistana güzəşə getməyəcəkdir. Hətta yadınıza gəlirsə bir neçə müddət öncə Ermənistanın Kəlbəcər istiqamətində və ya Qaragöl istiqamətində atmış olduğu addımlara Azərbaycanın silahlı qüvvələri hansı kəskin, adekvat və ciddi addımlarla cavab verdi. Azərbaycan ordusu, Azərbaycan dövləti, Azərbaycan prezidenti, Azərbaycan xalqı eyni mövqədə bu gün də qalır, sabah da qalacaq və bundan sonra da qalacaq. Çünki biz
tarihi torpaqlarımızı itirikse gelmişik. Cənab Prezidentin çok güzel bir sözü oldu. Dedi, baxmayaraq ki, bizim Ermənistana karşı tarihi həqiqətlərə sökənən ciddi ərazi iddialarımız var. Bunu qoruq kənara. Demədi ona imtina edin. Deyir, qoruq kənara. Ancaq faktor olur bugün, reallıq bunun ibarətdir ki, Azərbaycanın ərazisi 1991-ci ildən sonra təkcə Qarabağ tərəfindən deyil, bütün sərhəd boyu ərazidə Ermənistan tərəfindən tutulub işğala məruz qalıb. Çünki sərhəd olmayıb, sərhədi qoruma mümkün olmayıb, Ermənistanda nə qədər imkanı varsa Azərbaycanın sərhədlərinə doğru irəliyib daha Kəlbəcərdən Laçına qədər. Ona görə də bütün bunların hamısı şübhəsiz ki, həm də Naxçıvan tərəfindən, şübhəsiz ki, aradan qaldırılacaq və bu cür həmin cəbhədə, həm diplomatik müstəvidə, platformada əldə etmiş olduğumuz qələbəni biz sizcə sərhədlərin müəyyənləşməsində reallaşa bilməyəcəyik, 100% reallaşacaq və istədiyimizdə nail olacaq. Buna heç kəsin şübhəsi olmasın. İndi erməni mətbuatı özünün maraqlarına uyğun olaraq istədiyi şeyi yazır. Mən çox arzulayardım ki, bu mətbuatda gedən dezinformasiyalara bizim mətbuat köklənməsin. Mətbuat Ermənistanın düşürülmüş şəkildə bu cür dezinformasiyaları kütləvi informasiya vasitəsilə gündəliyə gətirir, ictimailəşdirir. Bəzi hallarda isə bizim mətbuat bunun fərqinə varmadan götürüb onu eyni şəkildə ictimailəşdirərək cəmiyyətdə çaşqınlıq yaratmağa çalışır. Buna getmək lazım deyil. Ona görə bir mənalı şəkildə biz qələbəni necə qazandıqsa, bundan sonra da ermənilər üzərində addım addım istədiklərimizi əldə edəcəyik və bu qələbə tamamilə davamlı və əbəd olacaqdır. Fəzal müəllim, Brüssel görüşünün başqa bir əhəmiyyətinlə bağlı bir sual vermək istərdim. Bilirsiniz ki, Azərbaycan uzun illərdir Avropa İttifaqıyla əməkdaşlıq edir, ancaq ortada konkret bir saziş yoxdur. Prezident bu dəfə görüşündə qeyd etdi ki, 90% Avropa İttifaqından imzalanacaq saziş üzrə işlər başa çatıbdır. Ancaq 10% həll olunmayıb. Baxın, bu 90% son 3-4 ildə deyilir ki, Avropa İttifaqından saziş üzrə işlər 90% yekunlaşıb. Yəni, maraqlıdır ki, bu 10% o qədər çətindir ki, biz bu problemləri həll edib ümumiyyətlə Avropaya inteqrasiya edə bilmirik ki, məsələ Gürcüstan, Ukrayna kimi Azərbaycan vətəndaşları da vizasız giriş-gəliş əldə etsin. Bu 10% Avropa İttifaqının Azərbaycan tərəfindən qəbul edilmiş şərtləridir. Bu 10% Azərbaycanın suverenliyinə, müstəqilliyinə təhdid yaradan amillərdir və şərtlərdir. Ona görə də Azərbaycan bunu qəbul eləmir. Ukrayna istədiyi şəkildə bunu qəbul edir. Görürsünüz, indi hansı problemləri yaşayır, onu özü bilər. Gürcüstan hansı problemləri yaşayır və yaşamaqdadır, özü bilər. Hər bir dövlətin özünün tutmuş olduğu xətt var. Azərbaycan dövlətinin xarici siyasətinin təməli olundarımız ideologiya tərəfindən qoyulubdur. Bu, şaxələnmiş, müstəqil, heç bir dövlətin, heç bir beynəlxalq təşkilatın təsiri altına düşməyən azad, müstəqil, bir daha təkid edirəm, Azərbaycanın dövlət maraqlarına xidmət edən xarici siyasətdir. İlham Əliyev də bunu aparır və doğru idi də aparır. Biz Avropa İttifaqı ilə münasibətləri yaradılmasına maraqlıyıq. Baxın, bunun dediyiniz kimi bu əməkdaşlığı təmin edən və müqavilənin imzalanmasına gətirib çıxaran 10% deməli Azərbaycanın milli və dövlət maraqlarına uyğun gəlmədiyi üçün bu məsələ ətrafında hələ müzakirə gedir. Və ümid varam ki, bu şərtlər də uzlaşdırılacaq və Azərbaycanın suverenliyinə tutmuş olduğu siyasi xəttdə müstəqil xarici siyasətə, müstəqil dövlətçilik xəttinə zərər gətirməyən uzlaşmalarla yekunlaşacaq və biz o müqaviləni imzalayacaq. Ancaq bilirsiniz ki, bu son bəyanatda Avropa İttifaqının Şərq tərəfdaşlığı proqramının birgə bəyanatında bu ölkələrin suverenliyi, ərazi bütövlüyü tanındığı qeyd olunur. Yəni bu halda Avropa İttifaqının Azərbaycanın suverenliyinə təhdiddən danışmaq olarmı? Burada görünən odur ki, Azərbaycanda
insan hüquqları, insan azadlıqları, söz azadlığı, ifadə azadlığı qorunmadığı üçün, təmin olunmadığı üçün daha doğrusu biz Avropa İttifaqından bu sazişi imzalaya bilmirik. Yaxşı, Fransa'da insan hüquqları qorunur. Avropanın mərkəzi dövlətlərindən biri, Avropa İttifaqının iki mühüm təşkilatçı dövlətlərindən biri olan Fransa və növbəti ildə də Avropa İttifaqının rəhbər olacaqdır. Fransa'da insan hakları qorunur. Əgər Fransa'da sarı jiletlərin hərəkatında onlara o cür vəhşilik münasibəti sərgilənirsə, onlara o dərəcədə ciddi fiziki təzyiqlər göstərilirsə və bu hərəkatın gelişində jurnalistlərin gözü çıxarılırsa, jurnalistlər döyülürsə, əzilirsə, təhqirlər altında salınırsa, Fəzal mənim özür istəyir, bizdə də eyni vəziyyətdir. Tofiq Ağabulu necə döyülmüşdür? Dediniz sualı, mən də cavab verim. Siz sualda müstəqilsiniz, mən də cavab. Doğrudur. Bu cür yanaşmalarına bizə universal indi təsir göstərmək üçün insan haqları, insanın söz azadlığı, mətbuat azadlığı kimi universal yanaşmalarla bizə təhdid etmək, bizi təsir altına almaqla biz istədiyimizi eləməlisiniz deyilən bir yanaşma ilə biz razılaşmalıyıq qətiyyən. Azərbaycanda bu günlərdə aksiya keçirilirdi. Bəli, aksiya. Dekabrın 1-də, eyni zamanda dekabrın 15-də ki aksiya keçirilirdi. Bəli, keçiriləndə, mən onu televizyon vasitəsi izlədim. Bu, Azərbaycan qanunları çərçivəsində polis tərəfindən bunun qarşısı alındı. Çünki aksiya keçirilən də hər Azərbaycan vətəndaşı Azərbaycan qanunları çərçivəsində hərəkət etməlidir. Aksiya keçirirsənsə bunun cəzasını almalısın. Əgər nəzərə alınaraq göstərilib ki, pandemiya dövründə kütləvi tədbirlər keçirilməli deyil və eyni zamanda kütləvi aksiyalar icazə deyiləndə yox, sadəcə razılaşdırılmalıdır ki, orada həmin aksiya keçirilənlərin təhlükəsi təmin olunsun, həm də orada yaşayan insanların, oradan keçen insanların təhlükəsizliyi təmin olunsun deyə bu razılaşdırılmalıdır. Bunlar yoxdursa, polis ona verilən qanunla səlahiyyəti çərçivəsində addımlar atmalıdır. Deyir ki, bu dağılın gedin. Keçilməyin bu aksiyanı. Təklif olunur. Əgər onlar təkidlə bunu davam edirsə, polis ona dəynəyi vurmadı. Bir dəqiqə bağışlayın. Mən görmədim televizorda. Hər halda televizorda. Əksər sosial şəbəkədə yayılan videolarda polisin vətəndaşı necə sürdüyü göstərir. Yox, polis, polis onun qollarına girir, aparır, maşını sarır. Bunun əgər özü sərbəst şəkildə polisin sözünə baxır, dağılsa, getsə, polisin ona nə işi var? Və ya polis onu dəvət edəsə ki, gedək maşında otur, gedək bu məsələləri hüquqi baxımdan müzakirə edək, cəzən varsa çək, cəzən yox çıx git. Ona müqamət göstərməsə polis məcburdur ki, hər qolundan birini götürsün maşını. Bu çünki dünyada belədir. Fəzal müəllim, qonşu Gürcüstan var. Bilirsiniz ki, daima Gürcüstanda aksiyalar keçirilir. Aksiyalar, orada polis bir dənə vətəndaşa o cür şəkildə müdaxilə etmir. Çünki onların vətəndaşları polisə müqamət göstərmir. Burada da müqamət göstərmir. Dinc aksiyalı hamısı. Polisə müqamət göstərmir. Və Gürcüstanda əvvəlcədən deyilir ki, xəbərdarlıq edilir ki, rəsmi şəkildə biz parlamentin qarşısında Saakashvili müdafiə edən mitin keçirəcəyik, piket keçirəcəyik. Və salam. Gəlirlər, piketlərini keçirirlər, mitingi keçirirlər, çıxıb gedirlər. Orada da pandemiyadır. Orada niyə icazə verilir, burada icazə verilmir aksiyaya? Eyni dövrdə, eyni dünyada yaşayırıq. Hər bir dövlətin özünün yanaşması var. Hər bir dövlətin dünyada nə qədər dövlət varsa, o dövlətin hər birinin özünün yanaşmasıdır. Bir dövlətdə bu edilirsə, mən də onu edim, bu kapirovka heç bir dövlət tərəfindən heç zaman təkrarlanmır. Sadəcə olaraq, hər bir dövlət özünün təhlükəsizliyi baxımından və həmin aksiyanın nə mahiyyətdaşlığı baxımından, kimlər tərəfindən idarə olunması baxımından nəzərlənir və ona adekvat addımlar atılır. Bu da sizin yanaşmanız. Mənim bu yanaşmağımdan o nəticə çıxarmalı deyil ki, mən
sözlü mətbuat azadlığının tərəfdarı deyilən və ya insanların öz ehtirazlarını kütləvi şəkildə çıxıb ifadə etməyin tərəfdarı deyilən, qətiyyən. Mən bir mənə olaraq, həyatım boyu insanların özüm də daxil olmaqla azad şəkildə öz kimi ifadə etməyin ən ciddi tərəfdarlarından biri olmuşam, bir olaraq da qalıram. Lakin hər bir addım Azərbaycanların qanunları çərçivəsində reallaşdırılmalıdır və atılmış olan hər bir addımda şəxsi qrup maraqları dövlət maraqlarından, milli maraqlardan üstün olmalı deyil. Bu baxımdan mən çox arzulayardım ki, bizdə söz azadlığı ilə bağlı hər hansı mən problemi görmürəm. Çünki sizin kimi dəyərli jurnalistlərin bu cür internet televiziyaları vasitəsilə istənilən adamların fikirlərini çıxardıb istimailəşdirə bilir. Sosial şəbəkələr var. Bu vasitəyle insanlar özlərinin fikirlərini, sözlərini azar şəkildə ifadə edə bilirlər. Burada hər hansı bir məhdudiyyət yoxdur. Yəni siz mənə razı var. Ancaq söhbət kütləvi aksiyadan gedirsə, burada da biz gəlin qanunlara sürçənərək addımlarımızı ataq. Və mən bir daha təkid edirəm, dediklərim mənim kütləvi aksiyalara, kütləvi informasiya vasitələrinin azad fəaliyyətinə, vətəndaşlarımızın söz azadlığına hər hansı bir sayğısızlık kimi qətiyyən qəbul edilməli deyil. Biz hansı addımı atırıqsa, qanunlara sürçənərək o addımları atıb, söyləmiş olduğumuz fikirlərlə, atmış olduğumuz addımlarla Azərbaycan dövlətinin daha da möhkəmlənməsinə xidmət etməliyik. Təşəkkür edirəm. Sağ olun.